19 oktyabr 2023-cü il Müdafiə Nazirliyi sosial şəbəkələrdən istifadə edən hərbçilərlə bağlı məlumat yayıb bu videonu hər kəs paylaşsın və buradakı sağda gördüyünüz plus düyməsinə toxunun. Azərbaycan ordusunda informasiya təhlükəsizliyi eləcə də məxfilik qaydaları ilə bağlı mütəmadi olaraq şəxsi heyətlə maarifləndirici söhbətlər aparılır. İltizamnamələrə imza atılaraq bununla bağlı öhdəçilik götürülür. Buna baxmayaraq bir neçə hərbi qulluqçunun xidmət zamanı smartfon tipli telefon istifadə etməsi, eləcə də şəxsi hesablarında xidmətə aid foto video görüntüləri paylaşması aşkar edilmişdi. Bu hərbi qulluqçulardan bəziləri Müdafiə Nazirliyinin rəhbərliyinin müvafiq əmr və sərəncamlarına zidd hərəkətlərinə görə ordu sıralarından xaric edilib, digərləri barəsində isə ciddi intizam tədbirləri görülüb. Ordu mənsublarına yaraşmayan hərəkətlərlə hərbi etika qaydalarını, eləcə də mobil telefonlardan istifadə zamanı nizamnamələrin tələblərini və müvafiq əmrləri kobud şəkildə pozan hərbi qulluqçular barəsində bundan sonra da ciddi tədbirlər görüləcək. Əlavə olaraq qeyd edək ki, qaydaların daha da sərtləşdirilməsi ilə bağlı qanunvericilikdə müvafiq dəyişikliklərin edilməsi üçün aidiyyatı üzrə yeni təkliflər hazırlanaraq təqdim edilib. Baxın, bu da həmin deməli, bax, bu kimi hallar var idi. Məsələn, biri batinkasını paylaşırdı, biri nə bilim belə, bax, bu qaydada. Və hamısı ordu sıralarından uzaqlaşdırıldı.